Birləşmiş Ərəb Əmirliklərində keçirilən karate üzrə beynəlxalq turnirdə yığmamız uğurla çıxış edib. Fucayrə şəhərində təşkil olunan yarışa 27 idmançı ilə qatılan komandamız 6 medal qazanıb. Təmsilçilərimizdən 14 yaşadək karateçilər arasında yer alan Əfqan Tarverdi qızıl, Zeynəb Nəbiyeva gümüş, Raul Səfərəliyev isə bürünc medalın sahibi olub. Bundan başqa, 17 yaşada idmançıların mübarizəsində nümayəndələrimizdən Amin Yadigarlı qızıl, Rumil Cəfərli isə gümüş mükafata yiyələnib. Daha bir medal 21 yaşada karateçilərin turnirində çıxış edən Nicat Kərimlinin aktivindədir. Nicat fəxri kürsünün ikinci pilləsinə qalxıb. Beləliklə, komandamız Fucayrədəki turniri 6 mükafatla tamamlayıb. Qeyd edək ki, 4 gün davam edən yarışda 67 ölkədən ümumən 1169 idmançı iştirak edib.